Atav. Medatov. Geriye oynuyor. Geriye Zubir. Zubir topladı. Abdullah Zubir. Zubir'in ötürmesi çarpma meydançasında. Mahir Medatov. Gol! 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 Vurduk! Vurduk! Michel vurdu! Michel vurdu! Michel vurdu! Hesap beraberleşti. 1-1. Ümitlendik. Yeniden dirildik. Ayağa kalktık. Ve oyunu devam edirik. Oyunu devam edirik. Oyunu devam edirik. Bate 1, Qarabağ 1. Michel golladı. Michel'di. 54. dakikada. 54. dakikada Michel. Her zaman çetin vaziyette Qarabağın köməyinə gələn Michel. Atletico'da, Madrid'de gol vuran Michel. Bugün Paris Varyana'da fərqlənir. Əhsən Mahir Mədətov. Birinci hissədə də bax belə bir oxşar vəziyyət var idi. Xatırlırsınız. Emi Qara çərçivəyə düşə bilmədi amma bu dəfə Mahirin ötürməsi Michelin qolu. Mahirin ötürməsi Michelin qolu. Qarabağ ümidlənir. 1-1. 2 oyun əsasən.